Benim sözüm buradan Qabil bəyədir. Ona bəy deyim qoy. Qoy özü bizə deməsə də biz ona bəy deyək. Ay Qabil bəy. Bir vacı qeyrətin olsun, şərəfin olsun. Sən prezidentin xanımı təkcə təqdir eləmirsən. Bütün Azərbaycan xanımını təqdir edirsən. Çünki o da Azərbaycan xanımıdır. Əgər Azərbaycan xanımı, prezidentin xanımı Azərbaycan xanımıdırsa, deməli biz xanımları da, Azərbaycanda olan xanımları da, sənin anan da, bacın da Azərbaycan xanımı olub. Onları da təqdir edirsən. Bax, buradakı bu gözəl balalar var ha, bu şəhid balalar. Bax, bax, bunları sən təhqir edirsənsə, bunların haqqı səni tutar. Bunların qanı səni tutar. Bunlar qanından, canından keçib. Analarını, bacılarını, evlatlarını gözü yaşlı qoyub, vətəni qoruyublar. Sənsə gedib vətəni qorumaq əvəzinə, gedib xaricə gizlənmirsən. Almaniyada hansısa, kiminsə bir şərəflərin vasitəsilə mayalanırsan, maliyyələşirsən, onların ağzı ilə də sən bizi təqdir edirsən, xalqımızı, şəhidimizi təqdir edirsən. Şərəfin olsun bir balaca, qeyrətin, namusun.